Salam, sabahınız, gününüz xeyirli, uğurlu olsun. Yeni gündə hər birinizi salamlayırıq. Salam, əziz tamaşaçılar. Səhəriniz xeyir olsun. ATV Səhər yenidən efirdədir. Günay, mən Kamran, sizi sevə-sevə salamlayırıq. Və bəli, bugünkü efirdə maraqlı olmalıdır. Daha da maraqlı olacaq, çünki bizim buna əhval-ruhiyyəmiz həddindən artıq çox gözəldir bugünləri və inanırıq ki, bu əhval-ruhiyyəni tamaşaçılarımıza da ötürəcək. Odur ki, işə, dərsə və yaxud hər hansı bir iş üçün gedənlərə uğurlu, bol şanslı bir gün arzulayırıq. Bizi ekran qarşısından izləyənlərə isə yüksək, qeyd etdiyim kimi, yüksək əhval-ruhiyyəli bir efir vəd edirik. Bugün nələri izləyəcək, nələrdən xəbər tutacaq, onu anonslardan biləcəyik. Fərdi evlər və mənzillərin icbari sığorta mexanizmi hansı məqamlara mütləq diqqət etməliyik? Arıqlamaq üçün çörəkdən tamamilə imtina doğrudurmu? Mütəxəssislər ehtiyatlı olmağı tövsiyə edir. Düzgün seçilməyən idman geyimləri hansı fəsadlara yol aça bilər? Ştrix kod rubrikasında idman geyimlərinin keyfiyyətindən danışılacaq. Günay, anonsları tamaşaçılarımızla birlikdə izlədik, bir nəzər yetirdik. Bugünkü efirimiz maraqlı olacaq. Bunu anonsları görən kimi də artıq heç kəsdə şübhə yoxdur. Onsuz da şübhəsi yoxdur tamaşaçıların, çünki bizim hər efirimiz çox aktiv keçir, bol məlumatlı keçir. Məqsədimiz budur. Həm məlumatlı olsun, həm də ki, əlbəttə ki, tamaşaçılarımızın zövqünü oxşaya bilək. Və efirimizin əvvəlində hər zaman olduğu kimi sıra gəldi nəyə? Təqvim rubrikasına. Və təqvim rubrikasında bugün hansı hadisələrlə yadda qalıb, onları biləcəyik. Məsələn, onlardan birini qeyd etmək istəyirəm ki, 1759-cu ilin bugünü dünyanın ən böyük, Britaniyanın isə ən məşhur arxeoloji müzeyi, Britaniya müzeyi ictimaiyyətə açıq elan edilib. Daha nələrdən xəbər tutacaqsa, əlbəttə ki, sən bir neçə məlumat da artıq tamaşaçılara təqdim etsən, Günay, mən qorxuram ki, bizim artıq təqvim rubrikasını təqdim etməyə ehtiyac qalmayacaq. Ona görə daha ətraflı təqvim rubrikasından biləcəyik. Cü il yanvarın 15-də dünyanın ən böyük, Böyük Britaniyanın isə ən məşhur arxeoloji muzeyi Britaniya Muzeyi İctimaiyyətə açıq elan edilib. Bu muzey dünyada ziyarətçilərin sayına görə Luvrdan sonra ikinci yerdədir. Britaniya Muzeyinin kitabxanasında 7 milyondan çox kitab, həmçinin 105 min əlyazma, təxminən 100 min qədim əlyazısı toplanıb. Cü il yanvarın 15-i Amerikanın Springfield şəhərində basketbol oyununun qaydalarının ilk dəfə elan edilməsi ilə yadda qalıb. Bu oyunun yaradıcısı James Naismith-in təklif etdiyi qaydaların əksəriyyəti günümüzə qədər aktuallığını qoruyub. Cü il yanvarın 15-də Avropanın ən qədim əlyazma nümunəsi aşkar edilib. Yunanistandan tapılan bu papirusun eramızdan əvvəl 340-cı ilə aid olduğu müəyyən edilib. 2001-ci il yanvarın 15-də Wikipedia ensiklopediyası fəaliyyətə başlayıb. İnternetdə azad şəkildə yayımlanan bu Wikipedia könüllü istifadəçilər tərəfindən yaradılıb. Məhz bu tarix Beynəlxalq Wikipedia günü kimi təqvimə daxil edilib. Cü il yanvarın 15-də Qərbi Avropa ədəbiyyatında klassik komediya janrının banisi Jean-Baptiste Molière-dan olub. Molière oxuculara Tartüf, İstəksiz Nigah, Zoran Təbib, Mizantrop, Xəsis kimi komediyalardan tanışdı. Bu əsərlər artıq əsrlərdir ki, dünya dramaturgiyasının şah əsərləri hesab olunur. Cü il yanvarın 15-də Martin Luther King anadan olub. Martin Luther Afrika mənşəli Amerikalıların vətəndaş hüquqları uğrunda qeyri-zorakı yolla mübarizə aparan şəxs kimi adını tarixə yazdırıb. Bu fəaliyyətinə görə 1964-cü ildə Nobel sülh mükafatına layiq görülüb. Cü il yanvarın 15-də kinoşünas əməkdar incisənət xadimi, prezident təqaüdçüsü Aydın Kəzimzadə anadan olub. 1963-cü ildən kinematografiya sahəsində çalışan Kəzimzadə Azərbaycanda kino mətbuatının yaradıcısı olub. O, bu sahəyə aid 200-dən artıq elmi və publisistik məqalənin müəllifidir. Milli kino tariximizin məhz 1898-ci ildən başlanması, animasiya kinomuzun isə 1933-cü ildən yaranması faktının aşkarlanması məhz Aydın Kəzimzadənin adı ilə bağlıdır.
1952-ci il yanvarın 15-də ictimai-siyasi xadim, əməkdar jurnalist, Yeni Azərbaycan Partiyasının qurucularından olan Səyyad Aran anadan olub. Səyyad Aran diplomatik fəaliyyəti dövründə Azərbaycan-Türkiyə arasındakı münasibətlərinin dərinləşməsində xidmətlərinə görə ilin diplomatı nominasiyasına layiq görülüb. Azərbaycan Respublikası Milli Məclisinin 1 və 2-ci çağırış deputatı olan Səyyad Aran hazırda dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin 1-ci müavini vəzifəsində çalışır. Körpü, soyuq günəş, sandıqda qalan muşluluq, xaosdan sabitlik kimi əsərlərin müəllifidir. İl yanvarın 15-də görkəmli şair, nasir, dramaturq Nəbi Xəzri dünyasını dəyişib. Nəbi Xəzrinin yazdığı şiir və poemaları bir çox dünya xalqlarının dillərinə tərcümə edilib. İllər və sahillər, Ulduz kərvanı, Nəsillər, əsrlər, Ağ şimşəklər və s. kitabların müəllifidir. İl yanvarın 15-də Türk İnqilabı poeziyasının banisi şair, dramaturq Nazim Hikmət anadan olub. Ədəbi mühitə çox tez qoşulan şairin ilk şeiri Sərviliklərdə 1918-ci ildə işıq üzü görüb. Sərbəst şeir vəzinin Türk poeziyasına gətirən şairin yaradıcılığı üçün kəskin publisistika, dərin lirizm xarakteri olub. Şairin 835 sətir, səsini itirmiş səhər, kəllə, şöhrət və unudulan adam kimi əsərləri də var. 1922-24-cü illərdə Moskvada təhsil alan ədəbin ölkəmizlə tanışlığı məhz bu dövrü təsadüf edib. Tez-tez Bakıya gələn Nazim Hikmət Mikail Rəfili, Süleyman Üstəm kimi şairlərlə sıx dostluq münasibətləri yaranıb. 1938-ci ildən yenidən Türkiyəyə qayıdan şair həbs olunsa da tezliklə bəraət qazanır. 1951-ci ildən ömrünün sonuna qədər SSRİ-də yaşayan ədib təkrar Bakıya gələndə artıq onu dünya tanıyırdı. O isə Səməd Vurğun, Rəsul Rza və Nigar Rəfibəyli poeziyasının vurğunu idi. Azərbaycan şairləri ilə şəxsən dostluq edən şairin yaradıcılığında ölkəmizə onun qələm əhlinə həsr olunan silsilə şeirlər, məqalə və xatirələr mühüm yer tutub. Bəstəkar Arif Məlikov şairin Məhəbbət əfsanəsi piyesa əsasında eyni adlı balet yazıb, Azərbaycanın digər bəstəkarları şeirlərinə romanslar bəstələyib. Bəli, günün əlamətdar hadisələrindən danışdıq, amma bugün ATV Səhər ailəsi üçün özünə məxsus bir əlamətdar tarixdir. Bugün növbəti yaşımızı qeyd edirik və sizə gördüyümüz işlər, həyata keçirdiyimiz layihələr haqqda kiçik bir hesabat vermək istəyirik. Gəlin, bu hesabatı birlikdə izləyək, əziz tamaşaçılarımız, əziz ATV Səhərin daimi izləyiciləri və görün, biz kadr arxasında sizə maraqlı efir təqdim etmək üçün necə də çalışırıq. Səhəriniz xeyir olsun. ATV Səhərin əziz izləyiciləri, biz yenidən sizin qarşınızdayıq. O ümidlə ki, gözəl bir gün yaşayacaq. Salam, sabahınız xeyir. Xoş gördük hər birinizi. Yeni gündə hər birinizi xoş gördük. Salam, sabahınız xeyirlər açılsın. Hər gün ATV Səhər komandası izləyiciləri məhz bu sözlərlə salamlayır. 2 saat ərzində maraqlı süjetlər, qonaqlar, rəngarəng rubrikalar ilə görüşünüzə gəlir. Və bugün kiçikdən böyüyə hər kəsin zövqünü oxşamağa çalışan ATV Səhər verilişi növbəti yaşını qeyd edir. Yeni mövsüm, yeni studiya və yeni aparıcılar. Günay, Elçin, Kamran və Nigar. Bu aparıcılar mavi ekrandan sizin evinizə 2 saat ərzində qonaq olur və sabahlarınızın daha maraqlı olmasına çalışır. ATV Səhərdə olmağın İnsan üçün bir başqa müsbət əhval ruhiyyəyə təsir etmək gücü var. Bu sanki fərqli bir enerjidir. ATV Səhər həm səhər verilişləri arasında telemekanda necə ki nümunəvidir, həm də ki ATV Səhər ailəsinin özü, komandanın özü bir nümunəvidir. Tamaşaçılara isə bizi seçdikləri üçün hər səhər səhərlərini ATV Səhərlə açdıqları üçün xüsusi təşəkkürümü bildirirəm. Hər gün səhərə hazırlaşarkən, yeni bir səhərə hazırlaşarkən yeni məlumatlar əldə edirik və əlbəttə ki onun zövqünü də yaşayırıq ki, tamaşaçılarımıza hər gün yeni məlumatlar veririk və zövqünü oxşamağa çalışırıq bir-birindən maraqlı informasiyalarla, araşdırmalarla. Həm bizim özümüz üçün də yəni bir sözdən çox maraqlıdır. Bu müddət ərzində aparıcılarımız maraqlı qonaqlarla həm söhbət olub, yaradıcı heyətimiz isə mühüm açıqlamalar və müsahibələri sizə təqdim edir. Xoşbəxt Yusufzadə, Əli Əhmədov, Sahil Babayev, İnam Kərimov, Məlikə Abbaszadə, Rövşən Rzayevin bir sıra məsələlərlə bağlı ilk açıqlamaları məhz ATV Səhərin efirindən səsləndi. Uzun illər sonra Səfiro İbrahimova məhz bu efirdən sizlərin görüşünə gəldim. Şərikli çörəyin vaqifi Kamran Rəcəbovdan.
Ötən müddət ərzində ATV Səhər kollektivi böyük layihələri də imza atdım. Qədəbəy Yaylaq Festivalından saatlarla canlı bağlantı təqdim edən ATV Səhər kollektivi festivalın bütün rəngarəngliyini çatdıra bildi. Növbəti canlı efirdə Cucuq Mərcanlıdan sizi salamlayıb və burada keçirilən bilik gününü tamaşaçılara birbaşa təqdim etdim. Verilişin yaradıcı heyətinin yeni ilə təqdim etdiyi qatar layihəsi isə fərqliliyi ilə seçildi. ATV Səhərin efirində təqdim olunan rəngarəng rubrikalar isə maarifləndirməklə yanaşı həm də zövqlərinizi oxşamağa xidmət edir. Tolerantlığı təbliğ edən milli mən, qeyri-adi bacarıqlı insanları sizlərə tanıdan istedadlısan, keyfiyyətli məhsulu seçməyə yardımçınız olan ştrix kod, rəsmlərin maraqlı hobbilərini üzə çıxaran rəsmilər və hobbiləri, sizlərə həftə sonunda planlı istirahət etməkdə yardımçı olan hara gedək, maraqlı məlumatlar təqdim edən təqvim və oradan-buradan, gün üçün astroloqların vədlərini çatdıran bürclər rubrikası. Hər bir sujetin, hər bir rubrikanın hazırlanmasının arxasında isə bir komandanın əməyi var. ATV Səhər bir komanda işidir. Gündəlik işimizdə bayaq da iştirak elədiniz. İlk olaraq səhər-səhər iclasla başlayır. Bərabər şəkildə müzakirə edirik. Hansı mövzuları işləyəsək, tamaşaçıya daha maraqlı olar. Bizə gələn sorğulara baxırıq, tamaşaçıların müraciətinə baxırıq. Onları maraqlandıran sahələrdə sujetlərin hazırlanması üçün çalışırıq. Səhərdən axşama qədər Konveyer üsulunda ATV Səhərdə iş prosesi gedir. ATV-çi olmaq, ələxsus ATV Səhərçi olmaq ayrıca bir zövqdür, ayrıca bir qürurdur. Və hər gün birlikdə çalışdığımız ATV Səhərə aid olan hər kəsi, bütün ATV Səhərçiləri bugün münasibətli ürəkdən təbrik edirəm. Hər birinə yeni-yeni və daha çox yaradıcı uğurlar arzu edirəm. Bugün ATV Səhər verilişinin 2 yaşı tamam olur. Mən də bu 2 il ərzində ATV Səhər verilişində çalışıram. Demək olar ki, ATV Səhər yaranandan ATV Səhərdəyəm və bu 2 il ərzində ATV Səhərin çox uğurları olub. Sözsüz ki, çəkilişlər iş prosesi də maraqlı məqamlarsız ötüşmür. Oy, kim qaldı? Mən hazıram, saçım imkan verir. Bəli, hazırda Azərbaycanda nə pis oldu. Və elə mənim kimi iş yoldaşlarınızdan yarada insafsın. Pis gəldim. Bir ili geridə qoyduq. Bu bir il ərzində ATV Səhər verilişi və yaradıcı heyəti müxtəlif mükafatlara layiq görüldü. Onların sırasında ən dəyərlisi, heç şübhəsiz, tamaşaçı sevgisidir. Bu isə bizi növbəti mövsümlərdə yeni uğurlu layihələrə, rəngarəng efirlərə daha da həvəsləndirir. İlkin Nadirov, İlham Ənazir qızı, ATV Səhər. Əziz tamaşaçılar, nə yaxşı ki, siz varsınız və biz məhz sizin üçün çalışırıq. İndi bildinizmi, hər gün səhər saatlarından biz bu studiyada necə olur ki, xoş əhval ruhiyyədə müsbət emosiya nəsin qarşınızda oluruq. Çünki bizim arxalandığımız belə möhtəşəm komanda var və biz bu komanda bilirik ki, çox maraqlı informasiyaları sizə təqdim edəcəklər və onların da əziyyətlərini biz sevə-sevə siz əziz izləyicilərimizə çatdırırıq. Biz sadəcə körpü rolunu oynayırıq. O, həmin o hazırlanan hər bir şeyi, biz materialları deyək hər bir istənilən bir şey. Biz sizə çatdırırıq sadəcə. Onların əziyyəti çox böyükdür. Onu qeyd etmək istəyirik. Bəli. İndi isə günün sualı ilə davam edirik. Hər gün olduğu kimi bugün də ATV Səhər tamaşaçılarını və Instagram, Facebook, sosial şəbəkələrindən bizi izləyənlərə bir sual ünvanlayacağıq. Düzgün cavab yazanlar isə xüsusi proqram vasitəsilə seçilir və efirimizin sonunda əlbəttə ki, qalibin adı səslənir. Sualımızı isə əlbəttə Kamran səsləndirəcək. Mən sualımızı təqdim etməyi istəyirəm. Moskvada qastrolda olan Xan Şuşunskiyə yaxınlaşır, aparıcı sual verir ki, siz bugün bu konser proqramında hansı musiqi alətində ifa edəcəksiniz? Xan Şuşunski ona musiqi alətinin adını söyləyir, amma bu cavab eşidəndən sonra aparıcı onun adını konsert siyahısından çıxardır. Bu hansı musiqi aləti idi? Gəlin, aktiv olaq. Dünən 400-dən çox bizə cavab gəldi. Bu günün aramı ki, daha da çox olacaq. Efirimizin sonunda məhz verilişimizdə qalibimizin adı açıqlanacaq. ATV.səhər Instagram və Facebook səhifələrində cavablarınızı gözləyirik. İndi isə sırada ölkə və dünyada baş verən ən son xəbərlərdən xəbər tutmağın vaxtıdır. ATV Səhər davam edir və bizə indicə qoşulanları bir daha salamlayırıq. Uğurlu bir gün arzu edirik. Sırada isə ənənəvi bürclər rubrikasıdır. Günay, mən sənə bir məlumatı çatdırmaq istəyirəm. Bizim tamaşaçılarla ünsiyyətimiz
daim olaraq Instagram və Facebook üzərindən hər zaman baş tutur. Onlar aktiv şəkildə iştirak edirlər və məhz tamaşaçıların da səbirsizliklə gözlədiyi məqamlardan biri də bürclərin təqdim olunmasıdır. Bəli, ona görə də... Bəli, onları intizarda qoymayaq, proqnozlara qulaq asaq. Qoç, bugünü sakit keçirmək tövsiyə olunur. Vacib olan məsələləri bir kənara qoyun. Tez-tez sizi hövsələdən çıxaran insanlarla ünsiyyətdən qaçın. Öz qeydinizə qalsanız yaxşı olar. Buğa, vacib mövzuları götür-qoy etmək məsləhətdir. Öz fikirlərinizi yaxınlarınızla bölüşməkdə gələcək planların müzakirəsində bir fayda var. Əkizlər, gününüzün gərgin keçmə ehtimalı var. Bəziləri özünə nəzarəti gücləndirməyə çalışsalar da, mənfi emosiyalar lazım olmayan anda püskürür. Odur ki, münaqişəli situasiyalardan qaçmağa çalışın. Xərçəng, günün birinci yarısında diqqətsizlik və öz gücünüzü düzgün hesablamamağınız səbəbindən çətinliklər yarana bilər. Bu dövrdə bədxəşlikdən özünüzü sığortalayın. Daha çox işə köklənsəniz yaxşı olar. Şir, istənilən söhbət, ünsiyyət üçün gözəl gündür. Çətinlik çəkmədən diqqət mərkəzinə düşür, insanların rəğbətini qazanır və yeni tərəfdaşlar tapa bilirsiniz. Əyləncə ilə azüdə vaxtınızın səmərəli keçirilməsi ilə bağlı ideyalarınızı reallaşdırmağa çalışın. Qız, təklikdə daha məhsuldar işləyə biləcəyinizi düşünürsünüzsə, kollektivdən bir müddət aralanmaq məsləhətdir. Günün ikinci yarısında müsbət tendensiyaların təsiri arta bilər. Tərəzi, yeni tanışlıqlara can atmanız, əhatə dairənizi genişləndirmək istəyiniz öz bəhrəsini verəcək. Axşam vaxtı gəzintiyə çıxıb ruhunuzu dinləndirə bilərsiniz. Əqrəb, uğurlu təsadüflər gözlənilir. Siz yəqin ki, bunlardan istifadə edəcəksiniz. Nə istədiyini bilənlər üçün bugün əla gündür. Oxatan, gün elə də pis başlamır. Planları dəyişməli, böyük səbirsizliklə gözlədiyiniz tədbirlərdən imtina etməli olsanız heç də təəssüflənməyin. Nə olursa, yaxşılığa doğru olur. Oğlaq, çox məsuliyyətlisiniz. Ciddi yanaşma bir çox problemlərinizin həllinə kömək edə bilər. Bunların sırasında əvvəllər heç cür öhdəsindən gələ bilmədikləriniz də var. Dolça, bugün sizin gününüz ola bilər. Şəxsi həyatınızda nəyisə dəyişmək istəyi mükafatlandırılacaq. Yaranan təsadüfləri düzgün dəyərləndirməyə çalışın. Balıqlar, bugün həmişəkindən daha diqqətli olmaq məsləhətdir. İşlərinizə fokuslanın və xırda detallara fikir verməyi unutmayın. Son anda baş verəcək bəzi hadisələr planlarınızı pozsa da, peşəkarlığınız sayəsində hər şey öz axarına qayıdacaq. Hər şey yaxşı olacaq. Əsas odur ki, əhvalımızı biz yüksək zirvələrdə saxlaya bilək. Görək bugün kimin əhval daha yaxşı olacaq? Çünki bizim sorğumuz ATV.səhər Instagram və Facebook vasitəsilə siz bizə əziz olan tamaşaçılara təqdim olunub və düşünürəm ki, artıq bugünkü suallar bir az çətindir. Bəli, amma maraqlıdır. Mən sual bir daha təqdim edeyim. Moskvada qastır olduğu olan Xan Şuşinskidən konferansiyə, yəni aparıcı, nəyi ifa edəcəyini soruşur. Və cavabını, yəni Xan Şuşinskinin cavabını eşitdikdən sonra aparıcı onu çıxış edəcək ifaçıları siyahısından çıxardır. Əziz dostlar, sizcə Xan Şuşinski aparıcıya nə cavab vermişdi? Qısa olaraq şərtlərimiz o idi ki, bizə direktlər yazmırsınız, əsas şərt bölməsində cavablarınızı yazırsınız, bizim səhifələrimizi izləməlisiniz və səhifələr fake profil olmamalıdır. Hədiyəni isə pink aksesuar istəndir. Bəli, günün sualına və cavabına yenidən qayıdacaq. İndi isə sıra gəldi sizə oradan-buradan maraqlı məlumatlar çatdırmağa. Bəli, bugünkü oradan-buradan rubrikamızda qeyri-adi məlumatlarla zəngindir. Bu dəfə biz yazıda istifadə olunan ilk durğu işarələrinin Kamran yaranmasından tutmuş. Qədimdə Yapon qadınlarının gözəlləşmək və gənc qalmaları üçün ən çox istifadə etdikləri, əlbəttə ki, dünyada məşhur olan düyün maskalarından da danışacaq. Əlbəttə, başqa maraqlı faktlar da var. Gəlin birlikdə izləyək. Koreyanın paytaxtı olan Seul müasirliklə milliliyi özündə birləşdirən bir şəhərdir. Paytaxtda keçmiş Koreya krallığına məxsus olan saraylar hazırda muzey şəklində fəaliyyət göstərir. Seulda 4 saray mövcuddur. Bunlardan ən böyük Gyeongbokgun-dur. Bu paytaxtın mərkəzində yerləşir. Turistlər və yerli sakinlər istədikləri vaxt bura gəlib, milli paltar kirayə götürüb bir günlərini sarayda keçirə bilər. Gyeongbokgun yeganə saraydı ki, 4 qapısı da bugünə kimi qalıb.
ən böyük saray Kyonbokun olmasına baxmayaraq UNESCO-ya daxil olan Chandokkundur. Bu sarayın ən görkəmli hissəsi gizli bağça adlanan yerdir, hansı ki serial və kinoların çəkildiyi məkan kimi tanınır. Balaca göl və təbiətin harmoniyası rəssam peyzajlarına bənzəyir. Əgər siz Koreyalıların əvvəllər yaşadıkları yerlərlə maraqlanırsınızsa, gedəcəyiniz yer Bukchon Hanok kəndi olmalıdır. Koreya milli evləri Hanok adlanır. Keçmiş dövrdə olduğu kimi indi də bu ərazidə əhalinin elit təbəqəsi yaşayır. Sadaladığımız turist məkanları Koreyanın millilik və qədimlik görmək istəyənlərin imtina edə bilməyəcəyi yerlərdəndir. Bu üç yerə yaz və payız aylarında getmək daha məsləhətlidir. Koreya milli suvenirlərini, yeməklərini almaq istəyənlər Insan-dona, Seulun müasirliyinə səyahət etmək istəyənlər isə Myeongdong, Namsan qülləsi, Hondo, Itaewon və s. bu kimi məkanlarda ola bilərlər. Keçmişdə yazı yazarkən durğu işarələrindən istifadə olunmurdu. Cümlələr arasında boşluq qoyulur və müəyyən naxış elementləri çəkilirdi. Bu cür yazıları oxumaq rahat deyildi, çünki bir çox cümlələrin sual yoxsa nəqli cümlə olduğu bilinmirdi. Yazıda sual işarəsi ilk dəfə 600 il əvvəl İtaliyada tətbiq edildi. Manut Sadı bir nəşriyyat işçisi oxucuların işini asanlaşdırmaq məqsədi ilə sual cümlələrinin sonuna Q hərfi yazmağa başladı. Latın əlifbasında bu Q adlanırdı. İtalyan naşirinin kəşfindən təxminən 100 il sonra Q işarəsi hazırki sual işarəsi ilə əvəzləndi. Bəs niyə Manutsa sual işarəsi qoymaq üçün məhz Q hərfini seçmişdi? Və nəyə görə sonralar naşirlər başqa işarə fikirləşmədilər, elə bu hərfi dəyişdirib indiki sual işarəsindən çevirdilər. Məsələ burasındadır ki, İtalyan dilində sual sözü Q hərfi ilə başlanır. Questione İtalyan dilindən tərcümədə sual deməkdir. Bu söz Latın dilindən bir çox Avropa dillərinə də keçib, hazırda İngilis və Fransız dillərində də questio sual mənasında işlənir. Qədimdə Yapon qadınları kosmetologiyada düyü dəmləməsindən istifadə ediblər. Düyü təbiətin insanlara bəxş etdiyi əsl möcüzədir. Bu bitki güclü antioksidantdır. Üz dərisini qırışlardan və günəşin ziyanlı şüalarından qoruyur. Həmçinin düyünün tərkibində Y vitamini, ürəyi gücləndirən və qanda xolesterini aşağı salan zəngin mikroelementlər var. Sizə aşağıda təqdim edəcəyimiz düyü maskası qırışlara qarşı çox effektli təsir edir. 3 xörək qaşığı düyü, 1 xörək qaşığı süd, 1 xörək qaşığı bal. Düyü yuyulur, bişirilir, süzülür, amma suya atılmır. İstidilmiş süd və bal düyü sıyığına qatılır, qarışdırılıb təmiz, quru dəriyə çəkilir. Quruyana kimi dəridə saxlanılır, sonra üzü düyünün süzülmüş suyu ilə yumaq lazımdır. Düyü suyu antioksidant tərkibli olduğu üçün dərini qidalandırır və qan dövranını yaxşılaşdırır. Həmçinin pigment ləkələrinin getməsindən də kömək edir, dərinin iltihabının qarşısını alır. Bu maskanı həftədə bir dəfə etmək lazımdır. Bundan sonra dərinizdəki müsbət dəyişiklikləri özünüz də hiss edib görəcəksiniz.
getməyin uşaqlar, getməyin. Bu balaca mələkləri biz hara buraxa bilərik. Gəl görüm bura, hələ bir sehirli çomağı da var bunun. Hələ gəldi donmuş bu mələkləri, yuxudan ayıldı. Gəl görüm bura, siz də gəlin. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir dostlar. Biz Xilər Əks qrupunun bu peşəkar nümayəndələrini gördük. Xoş gördük dostlar. Mən təklif edirəm, əlbəttə sizin üzərinizdə əziyyəti olan müəllimlərinizi unutmayaq. İlk olaraq Burax qrupunun rəhbəri Tural Qasımovu salamlayırıq. Bəli, sağ olun, Tural... sabahınız xeyir, xoş gördük. Sağ olun, çox sağ olun, hamının sabahı xeyirli olsun. Bizi belə gözəl dostlarla tanış etdiyinizə görə dərin təşəkkürümüzü bildiririk. Sağ olun, çox sağ olun. Mən təklif edirəm ki, siz bizlə birlikdə bəli, qalasınız. O qədər çünki... gözəl rəngarəngsiz ki, bizi sizdən ayrılmaq istəyirik. Oğlanlar buradan gəlsin birinci bəli, sırada, əyləşsinlər. Xanımlar isə bəli, siz keçin müəllimlərinizin yanına. Bəli, orada da yer var, əyləşə bilərsiniz. Hələ biz sizinlə söhbət edəcəyik. Bax, bu mələk, mən istəyirəm, şəxsən müəllimin yanında əyləşdirim. Öz də bunun işi çox çətin idi, bu rəqsdə çox çətin. Müəllim, elə burada rahat kresloda əyləşsin. Artıq neçə müddətdir ki, fəaliyyət göstərsiniz? İstərdik ki, elə öz qrupunuz barə, rəqs qrupu. Ümumiyyətlə, Xilər Rəqs qrupu 2012-ci ildən, aprel ayının 20-dən fəaliyyət göstərir. Bir çox yerdə bizim zallarımız var. Tələbələrimiz də sağ olsunlar, əziyyətimizin bəhrəsini verirlər, bizi sevindirlər. Rəqs quruluşuna görə də Zeynəb müəllimə təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Aha, quruluşu verən Zeynəb xanım idi. Təşəkkür edirəm. Gəl Zeynəb xanım, mən də alqışlayaq. Bəli, çox alqışlayırıq. O hətta buradadır, sadəcə. Bəli, kameraların arxasında da artıq öz şagirdlərinə göstərişlərini də verdi. Bəli, onu salamlayırıq və əziyyəti yerdə qalmasın. Necə həvəslə bizim dostları hazırladığını gördük. Çünki tamaşaçılarımıza biz incə məqamlar var ki, bu rəqsdə. Hələ mən yenə bu məsələyə toxunmaq istəyirəm. O mələk obrazını canlandıran qızımızın işi çox ağır idi. Bir əvvəldə gəldi, bir belə elədi, bir də sonda. Rəqsin quruluşu başlanğıcdan uşaqları oyatdı. Bəli, oyatmaq lazım idi, o misiyanı yerinə yetirdi. Tural müəllim, ümumiyyətlə, rəqs qrupu yaratmaq ideyası necə meydana gəldi bu ideya, necə ortaya çıxdı? Ümumiyyətlə, indi gördüyümüz kimi hal-hazırda rəqs qrupu həddən artıq çoxdur. Bəli. Bizim də qrup 8 ildə artıq fəaliyyətdədir, ümumiyyətlə, uşaq vaxtımızdan məşğul olmuşuq. Gördük ətrafımızda, yəni bu işi bacaran insanlar var. Biz də belə bir təklif irəli sürdük ki, biz də belə qrup yaradaq, şükür Allah ki, nail olmuşuq. İşimiz gedir Allaha şükür. Bəs niyə məhz Xilə? Xilə, belə deyək də, bizim qrupun əsas təməli Bakı kəndi olan Əmirzan kəndinə uşaqları, orada böyüyən uşaqlardır, bəli. Əmirzana qədim adı Xilədir. Aha, əla. Sizin bu qrupun üzvləri yalnız bu heyətdir, yoxsa xeyr, xeyr. Görmədiyinizlər var? Çoxdur, həddən artıq çoxdur, belə deyək. Bəs neçə yaş arası? Minimum 5 yaşdan, 4 yaşdan, 5 yaşdan uşaqlar götürülür. Hətta uşaqlar yox, belə deyim ki, böyüklər də. Var böyük. Bəli, bəli. Sizdə belə özəl bal rəqsləridir, yoxsa bir neçə janrlar var? Dünya xalq rəqsləri, hamısı var. Var, dünya xalq rəqsləri, hamısı var, bəli. Hə, nə gözəl. Sualım varsa, mən istəyirəm Tural müəllimdən sonra bir dostlarımızla danışdıraq. Olur. Var suallarım çoxdur, amma sən istəyirsən danışdıraq da, onlar da danışdıraq. Mən gəlin ilk olaraq xanımlarımıza yaxınlaşım, biz balaca qızlarımıza yaxınlaşım. Utandınız siz? Bəsli. Yox. Vəsilə, yalnız əyləşən. Bu, xanım, vəsilə sənsən. Bizə dedilər ki, bu komandadından burada ən qəşəyə danışa bilənlərdən biri sənsən, vəsilə. Mən səni salamlayıram. Səni bu rəqsinə görə sən dərin təşəkkürümü bildirirəm. Bizim tamaşaçılara nə demək istəyərsən, rəqslə məşğul olmaq istəyən, sənin həmyaşıdlarına nə demək istəyərsən? Mən rəqsi çox sevirəm. 3 ildir rəqsə gəlirəm. 3 il? Mənə bildim, sən daha uzun illərdir məşğulsun. O qədər peşəkar rəqs edirdin ki. Hə, rəqsi çox sevirsən. Necə oldu rəqsi sevdin? Kəmana suallarını da həyəcanlandırırsan. Bu necə oldu? İlk dəfə rəqsə necə tanış oldun qədəsi? Ən sevdiyin rəqs hansıdır? Məsələn, onu verə bilərsən. Ən sevdiyin rəqs hansıdır ki, onu ifa eləyəndə çox xoşuma gəlir özündə. Hansı rəqsdir? Milli rəqslərdən xoşum gəlmir. Doğrudan. Artıq milli rəqslər də var hər halda. Bəli, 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 bütün rəqslər var. Gələcək zamanlarda sizi mütləq şəkildə dəvət edəcək. İnşallah, inşallah. İndi istərdik ki, oğlanlardan da kimsə danışsın da. Niyə haqsızlıq edir sadəcə qızlardan ya? Kim danışmaq istəyir dostlar? Əli. Əli. Əli özü də idarəçidir. Bəyəm, verəm oğlanlara aparış ola. Buradan dayanarsınız, buradan gələrsiniz. Əli, mikrofonu özün tut. Gəlin, özün də danış. Salam, mənim adım Əli deyib. Mən 5-ci sinifdə oxuyuram. Mən 5 yaşımdan başlayıram rəqsə. Kolorit rəqs qrupundan getmişəm. Sonra da Xilə rəqs qrupuna gəlmişəm. Transfer olmuşsan. Mən ən çox sevdiyim rəqslər milli rəqslərdir.
Yallı və Qoçəlidir. Yallı və Qoçəli? Çox gözəl. Bəs ümumiyyətlə hər hansı bir rəqsə uyğunlaşmaq üçün uşaqlar nə qədər müddət məşq eləyirlər? Xanım, rəqsdə ümumiyyətlə müddət olmur. Yəni, uşağın götürməsindən asılıdır. Uşaq var ki, 3 ay, 5 ay göstərdiyi effekti, uşaq var 1 ilə göstərir və ya 1 aya göstərir. Üstündə çalışmaqdan asılıdır. İnşallah ki, bizim uşaqlar da çalışırlar ki, bazarın qədər bəhrəsini görürük. Bəs sizcə ümumiyyətlə məşqlərdə ən çətin hərəkətlər hansılardır ki, məsələn, bu uşaqlar da o hərəkətlər edərkən biraz çətinliklər çəkirlər var? Belə deyək də, rəqsdə birinci başlanğıc hərəkətlər həmişə asan olur. Necə asan olur? Uşaqlara həvəs yaranır, asan olur, öyrənirlər. Getdikcə müddətcə pillə-pillə artıq çətinləşir hərəkətlər. Belə deyək, vaxtla deyim, 3 ay, 5 aydan sonra artıq daha çətin hərəkətlər. Sonra sinxron rəqs etmək. Sinxron, bəli. Sinxron rəqs 3 ay, 5 ay müddətdən sonra artıq keçir sinxron rəqsə. O sinxronda bəli, çox çətin olur, belə deyək. Amma yenə də uşaqlar həvəslə çalışırlar deyə, onlar üçün çətin görsən bilir, asan görsən. Əla. Bu həvəsi də əlbəttə siz yaradırsınız. Yəni buna görə əhsən. Mən şəxsən sağ olun. İstəyirəm. Və sizə çox təşəkkür edirik. Səhər qonağımız olduğunuza görə, belə gözəl balalarınız, studiyamızı bəzədiyinizə görə, həqiqətən çox əladan görsənirlər. Mənim bir xahişim olacaq. Bir dən bu qızımız gələr. Adı nə idi qızımızın? Əsmər. Əsmər, bir dən gəl bura zəhmət olmasın. O, sehirli çomağında gətir. Nə deyirlər buna? Sehirli çubuq. Sehirli çubuq. Gəl bura, gəl bura, gəl bura. Əsmər, mənim səndən bir xahişim olacaq. Götür bunu. Sən rəqs başlayanda belə sənin xüsus hərəkətin var idi. Bax kameralara. Və bu sehirli çubuqla elə idi ki, bizim veriliş hər zaman gözəl rəngarəng və bayaq sizin rəqsiniz necə baxımlı idi. Bizim efirdə həmişə elə olsun. Yaxşı, sonra keçid alacaq nəyə? O, oca mən deyəcəm, artıq mən deyəcəm. Yaxşı, deyəsən. Xüsusi sözləri yoxdur herhalde. Əsmər bizə uğur gətirsin. Basta alqışlayın zəhmət olmasa. Və hər birimizə uğurlar arz edirik. Təşəkkür edirik. Buyurun, sözünüz varsa deyə bilərsiniz. Bir şey də qeyd edirəm ki, ATV Səhər kollektivini təbrik edirəm. Çox sağ olun. İnşallah da alqışlasın. Sağ olun. Çox başlayıram. Təşəkkür edirik. Bir daha təşəkkür edirik. Sağ olun, çox sağ olun. Allah razı olsun. Siz sağ olun. Biz hər zaman qeyd edirik ki, rəqs sağlamlıqdır. Rəqslə yanaşı bilirik əlbəttə ki, idman özü də sağlamlıqdır. İdmanla məşğul olarkən biz həm xarici görünüşümüzə diqqət yetirmiş oluruq, həm də sağlamlığımıza. Lakin mütəxəssislər bildirir ki, idmanla məşğul olanlar və yaxud olmaq istəyənlər ilk olaraq özlərinə düzgün idman paltarları seçməklə bu işə başlamalıdırlar. Çünki düzgün seçilməmiş idman dəsti sizi yarı yolda qoya bilər. İdman geyimlərinin əsası 1900-cü ildə qoyulub. Həmin il Olimpiyada və Çempionlar ili kimi tanınırdı. Məhz həmin dövrdə yaxşı dartılan və təri özünə çəkə bilən materialdan hazırlanan idman geyimlərinin istehsalı da genişləndi. Bu geyimlərin ilk yaradıcısı isə Fransalı Jean-Jean Parto hesab olunur. O, 1924-cü ildə ilk idman geyimi mağazası açaraq öz kolleksiyasında tenis, golf, futbol, qaçış və balıq tutmaq kimi geyimlər təqdim etdi. Hazırda məşhur idman markaları hər il rəngarəng və müxtəlif formalı geyimlərin istehsalı ilə idman sevərləri sevindirir. Amma bəzən bu sevincin ömrü çox da uzun olmur. Çünki bugün satışda keyfiyyətli məhsullarla yanaşı, keyfiyyətsizlərinə də rast gəlinir. Unutmayın, geyimləri doğru və düzgün seçməyiniz idmana başlamağınız qədər önəmlidir. İdman geyiminizi açıq havada və ya qapalı idman zallarında məşqlərimizə uyğun olaraq seçməliyik. Açıq havada geyindiyimiz idman forması mütləq havaya və fəslə uyğun olmalıdır. Bundan başqa hərəkətlərimizə mane olmasın deyə geyindiyimiz idman forması mütləq rahat və düzgün ölçüdə olmalıdır. Geyimlər fəslə və məkana uyğun istehsal olunur. Yürüş, velosiped gəzintisi, tenis, futbol, voleybol kimi müxtəlif idman növləri üçün istehsal olunan geyimlər isə əsasən forma və materialına görə fərqlənir. Əgər siz asudə vaxtı üçün geyim seçirsinizsə, ilk növbədə onda geyim seçərkən diqqət etmək lazımdır ki, onlar pambıqdan olsun. Çünki pambıqdan olan daha yumuşaq və daha rahat olur. Nümunə üçün məsələmi göstərdirəm bu idman formasıdır. Bu əksəriyyət 90% pambıqdandır, həm rahatdır, həm istidir. 10% isə polyester və yaxud elastan ibarətdir. Əgər siz hər hansı bir idmana və yaxud qaçış üçün seçirsiniz idman forması, onda siz seçdiyi idman forması 90% və yaxud 80% elastan, polyester, sonra pambıq olmalıdır. Elastan geyimə elastiklik, polyester dözümlülük verir.
Pambıq isə geyimin rahatlığını təmin edir. İdman geyimləri tez-tez yuyulduğuna görə bir müddət sonra deformasiyaya uğrayır. Ona görə də 90-100% pambıqdan hazırlanan geyimlər hərəkətli idman üçün münasib deyil. İdman üçün nəzərdə tutulan idman geyimlərdə polyester çox olduğuna və elastan çox olduğuna görə o tez quruyur və hava buraxır. Ona görə polyester tərkibli olan və elastan tərkibli olan əksəriyyət idman geyimləri olur. Aldığımız idman geyiminin keyfiyyətli olub-olmamasını daha bir üsulla yoxlaya bilərik. Belə ki, etiketin arxasında yerləşdirən kodu internetin axtarış sisteminə vurub axtara bilərik. Əgər kodu axtarış sisteminə yerləşdirdiyimiz zaman seçdiyimiz məhsulun şəkli və markası görünürsə, deməli seçimimiz doğru. Yarlıqlarına baxmaq lazımdır. Orada alacağımız geyimin tərkibində neçə faiz yun, pambıq, viskoz və digər liflərin istifadə edildiyi göstərilir. Bildiyimiz kimi pambıq lifi təbii mənşəli olduğu üçün o idman hərəkətləri zamanı da biz insanlar dinamik olaraq hərəkət edir və bədəndə tərləmələr əmələ gəlir. Həmin təri higroskopik xassiyə malik olduğu üçün pambıq lifi özünə hopdurur və bu zaman bədəndə rahatçılıq meydana gəlir. Sintetik liflərdən isə istifadə etdikdə yenə də daha çox tərləmələr müşahidə olunur və bu zaman həmin tər insan bədənində qalır və bu da bir növü müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxarır. İdman geyimlərində rastlaşdığımız problemlərdən biri də məhsulun tiftiklənməsidir. Bu da materialın tez sıradan çıxmasına və estetik görünüşə xələl gətirir. Mütəxəssislər bildirir ki, tiftiklənmə nöqsanı daha çox sintetik qarşılığı olan materiallarda əmələ gəlir. Bundan başqa, bəzi idman geyimlərinin rəngi də bir dəfə yuyandan sonra solur. Pambıq və viskoz, məsələn, qarışığından hazırlanmış idman geyimləri yuyulduqda onların rəngi çıxmır. Polyester adlanan materialdan hazırlanan idman geyimlərində isə rəngin çıxması, rəngin solması müşahidə olunur və bu, onun aşağı keyfiyyətli olması demək deyil. Sadəcə, o, kimyəvi liflərdən hazırlandığına görə, kimyəvi liflərdə boyandıqda həmin boyaq maddələrini tam tərkibinə ala bilmir. Bəzən aldığımız geyimlərin diz və dirsək hissələrində genişlənmə, torbalanma kimi nöqsanlarla qarşılaşırıq. Unutmayın, bu da məhsulun keyfiyyətinin aşağı olmasından xəbər verir. Mütəxəssislər deyir ki, istehlakçı gələcəkdə bu nöqsanla qarşılaşmamaq üçün alacağı geyimi asanlıqla yoxlamadan keçirə bilər. Şalvarları ilkin olaraq eninə də götürüb dartmaq lazımdır və bir də uzununa istiqamətdə dartmaq lazımdır. Əgər eninə dartılma çox müşahidə olunursa, həmin idman şalvarlarında, deməli, həmin şalvarlarda diz hissəsində tezliklə genişlənmə yaranacaq. Bu da onun xarici görünüşünü, estetikliyini aşağı salır axı. Və yaxud da idman koftalarında da həmçinin eninə və uzununa dartmaqla onun hansı hörülmə vasitəsi ilə əmələ gətirildiyi trikotaj palatnosundan istehsal olunmasını biz aydın etmiş oluruq. Mağazada olarkən idman geyimlərinin tikişlərinə və möhkəmliyinə xüsusi diqqət yetirin. Əgər almaq istədiyiniz paltar da zəncirbənddən istifadə edilibsə, o zaman plastik materialdan olanına üstünlük verin. Unutmayın, idman geyiminin çəkisi nə qədər yüngül olarsa, bu özümüzü daha hərəkətli və rahat hiss etməyimizə imkan verəcək. Biz efirimizin hər hazırlığında hər zaman düşünürük ki, hansı məlumatları biz cəm edək ki, tamaşaçılarımıza bunun faydası olsun. Düşünürük ki, bu çox faydalı məsləhətlər idi. Biz idman geyimlərimizə, elə dünən də geyimlər haqqında biz söhbət etdik. Bugün isə növbəti faydalı məsləhətə keçid almaq niyyətindəyik. Bəs Günay, bugünkü faydalı məsləhətimizdə nələr olacaq? Ən çox qanın durulmasında daha effektiv olan cəfəridən. Yəni, həmişə belə eşitmişik ki, cəfəri qanın durulmasına çox böyük bir effekti var. Bu dəfə onun bilinməyən başqa faydalarından eşitəcəyik. Cəfəri bədəni təmizləmək üçün vacib qidalardandır və o, sağlamlığımız üçün çox əhəmiyyətlidir. Cəfəri bir çox xəstəliklərin dərmanıdır, hətta xərçəng xəstəliyinin qarşısının alınmasında da kömək edir. O, bədəndə olan toksinləri, yəni zəhərli maddələri yox edir, böyrək və öd daşlarının düşməsinə kömək edir.
Cəfəri arıqlamağa yardım edən qidalardandır. Çoxlu cəfəri yemək bədənimizin rəngini düzəldir və dəriyə təravət bəxş edir. Su ilə dəriyə kompres edilsə, dəri daha parlaq olar. Suyunda yüksək miqdarda xlorofil var. Xlorofilin orqanizm üçün əhəmiyyəti çox böyükdür, çünki qan azlığını aradan qaldırır. Qanın artması ilə birlikdə böyrəklərin və qaraciyərin daha yaxşı işləməsinə kömək edir. Cəfəri ən zəngin C vitamini qaynaqlarından biridir. Hər səhər cəfəri yemək gün ərzində bizə lazım olan C vitaminin böyük qismini təmin edir. Təzə cəfəri suyu asma, öskürək üçün də faydalıdır. Cəfəri siqareti yeni buraxanlar üçün olduqca faydalıdır. Bu bitki bəlğəmin boğazdan xaric olunmasına kömək edir. O həm də yuxu gətirici bitki sayılır. Yeməkdən sonra ağzınızda xoş qoxu olmasını istəyirsinizsə, bir neçə ədəd cəfəri çeynəyə bilərsiniz. Həmçinin ağır və yağlı yeməklərdən sonra özünüzü narahat hiss etdikdə də bir dəstə qaynadılmış cəfəri suyuna az miqdarda bal və limon suyu əlavə edib qəbul etmək həzmi yaxşılaşdıracaq və özünüzü yaxşı hiss etməyinizə səbəb olacaq. Nigar Cahangir, Günay Cəfərova, ATV Səhər. Bu dəfəki faydalı məsləhətimizi bizə iki xanım aparıcımız təqdim etdi, Nigar Cahangir və Günay. Təşəkkür edirəm xanımlar. Biz təşəkkür edirik. Sevə-sevə biz tamaşaçılarımıza hər səhər səhəriniz xeyir olsun, sabahınız xeyir olsun deyirik. Ümumiyyətlə, sevgi coğrafi sərhəd tanımır. Məsələ bu səbəbdəndir ki, bizi dünyanın dörd bir tərəfindən izləyən çox sayılı tamaşaçılarımız var. Siz bizə yazırsınız, bu bizi çox sevindirir, daha da bizi rövnəqləndirir ki, biz hər səhər yeniliklər də sizin qarşınızda olaq, əziz dostlar. Ümumiyyətlə, sevə-sevə bu işi görmək çox gözəldir, Günay. Bəli, elə növbədə də sevə-sevə çox gözəl bir musiqi gəlir. Belə ki, xalq artisti Röyadan gözəl bir ifa dinləyəcək. Sevgi dolu bir musiqini izlədik. Sevgi elə gözəl bir duyğulardır ki, hər zaman bizim çöhrəmizdə, simamızda təbəssüm yaradır. Amma gözəl təbəssüm üçün də gərək sağlam dişlərə sahib olaq. Qəşəng belə estetik dişlərə sahib olaq. Bəli, müasir diş müalicə üsullarından danışacağıq. Onlardan biri də əlbəttə ki, breket yolu ilə müalicədir. Bəli, bu müalicəyə son zamanlar müraciət edənlərin sayı çoxalır və demək olar ki, onlar bütün yaş kateqoriyalarındadır. Özü də, mən özüm də məktəb illərində düz 2 il breketdən istifadə etmişəm. Mən çox bilirəm bunun faydaları nədir, necədir, amma bilməyənlərin də sayı çoxdur. Ona görə də növbəti sujetə keçid alırıq, birlikdə baxırıq. Dünya əhalisinin 90%-ə qədəri diş sırası, diş çənə sistemi qüsurlarından irəli gələn üz estetik problemlərindən şikayətçidir və hər 3 nəfərdən biri ortodontik müalicə qərarını mütəxəssis ortodontlar qərar verir. Bəs görəsən, bu müalicə növü kimlərə tətbiq oluna bilər? Hər bir sağlam dişi, diş əti və sağlam sümük toxuması olan hər bir şəxsə tətbiq olunur. 7 yaşdan etibarən müdaxilələr edə bilirik. Lakin müasir ortodontiyada 7 yaşa qədər də körpələrimizdə ortodont müayinəsi mütləq sayılır. Nəyə görə? Çünki erkən vaxtlardan artıq əmzikdən çox istifadə etmə, barmaq sorma kimi hallar, ağızla nəfəs alma, burun-boğaz yolları tənəffüsü ilə bağlı problemlərdən dolayı diş və çənə sistemində problemlər ortaya çıxır və bunu nə qədər erkən vaxtlardan aşkarlansaq, nə qədər erkən vaxtlarda müdaxilə olunsa, nəticə də müsbət və qənaət bəxşdi olur. Stomatolog Günay Qurbanovanın sözlərinə görə, 7 yaşdan 12-14 yaşa qədər uşaqlara bu müalicə zamanı hərəkətli aparatlardan, 14 yaşdan sonra isə sabit breketlərdən istifadə edilir. Müalicə zamanı dişlərə mütəmadi qulluq önəmlidir. Yemək öncəsi və yemək sonrası təmizliyə mütləq diqqət yetirilməlidir. Ortodontik müalicə zamanı məqsədə uyğun deyil. Qazlı içkilər, bərk qidalar, yapışqanlı şirniyyatlar, çünki bunlar diş sətlərindən çətin təmizlənir. Breketlərin arasında qalıq şəklində qalır və bunlar da diş çürüklərinə gətirib çıxarda bilir və bir sıra başqa problemlər, diş əti problemlərinə və s. gətirib çıxarda bilir. Ona görə də dişlərə qulluq normaldan daha çox 2 qat artığına olunmalıdır.
Dişlərin vaxtında müayinə və müalicəsi zamansız yarana bilən problemlərin həlli deməkdir. Odur ki, qüsursuz gülüş üçün dişlərimizi mütəmadi nəzarətdə saxlayaq. Ülviyyə Qarayeva, Mirəli Heydərli, ATV Səhər. Fərdi evlər və mənzillərin icbari sığorta mexanizmi hansı məqamlara mütləq diqqət etməliyik? Birazdan. Çox zəruri bir məqama toxunmaq istərdik. Əziz dostlar, bugün cəmiyyətdə demək olar ki, hər birimizin məlumatlı olduğumuz bir məlumat var. Hansı ki, mənzillərin icbari sığortasının tətbiqindən danışacağıq. Artıq bu proses başlayıb. Bəli. Bəs görəsən, bu tətbiq mənzillərin qiymətinə necə təsir edəcək? Mənzillərin icbari sığortası prosesi hal-hazırda da davam etməkdədir. Belə ki, icbari sığorta yalnız dövlət reyestrindən çıxarışı olan mənzillərə aiddir. Ekspert Mirə Əzizli bildirib ki, icbari sığorta mənzillərin qiymətinə də təsirsiz ötüşməyəcək. Hüquqi sənəti olan çıxarışlı mənzillərin qiymətləri hər zaman müşahidə etmişik ki, digər sənədsiz mənzillərlə qiymət fərqi həmişə yaranıb. Çünki bildiyiniz kimi ipoteka mexanizmi ilə mənzil almaq istəyənlər mütləq şəkildə çıxarışlı mənzillərə üz tuturlar. Yəni bu ipoteka dövlət ipotekası yalnız çıxarışlı mənzillərə şamil edilir. Bir çox müqavilə ilə və digər sənədlərlə satılan mənzillər bildiyiniz kimi ipotekaya yaranmır. Və buna görə də hər zaman biz müşahidə edirik ki, çıxarışlı mənzillərlə çıxarışsız mənzillərdə qiymət fərqi minimum 3-5, hətta 10 minə qədər fərq yaranır. Ekspert onu da qeyd edib ki, icbari sığortanın tətbiqindən sonra mənzil sahibləri satış qiymətlərinə yenidən nəzər salır. Hal-hazırda biz bu prosesi müşahidə edirik. Məsələn, bəzi binalar var ki, onlarda artıq çıxarışların verilməsi işləri başlanılıb və sözsüz ki, çıxarış verildikdən sonra yenidən bizə müraciət edən mülkiyyətçilər qiyməti yəni dəyişirlər. Yəni artıqlığa doğru dəyişirlər. Məsələn, 50 minə təklif olunan mənzil, sənədsiz təklif olunan mənzil hal-hazırda 55 min, 60 minə qədər, yəni qiymət artıb. Gələcəkdə yarana biləcək ki, bir mənzilin digər bir neçə şəxsə satılması prosesi, saxta sənədlər kimi belə, yəni bu proseslərin qarşısını alacaq bu icbari sığorta prosesi, həm də mənzillərin dövlət qeydiyyatına alınması. Ekspert onu da bildirib ki, yanvar ayının 20-sindən sonra çıxarışı olan mənzillər sığorta olunmazsa, mənzil sahibləri cərimələnəcək. Elnur Rüzəliyev, Nəsimi Babayev, ATV Səhər. ATV Səhərə baxırsınız. Bu ildən daşınmaz əmlakın icbari sığortasına başlanılıb, lakin bu məsələ ilə bağlı vətəndaşlar arasında müəyyən suallar var. Belə ki, bəzi vətəndaşlar sığorta mexanizmi və şərtləri barədə elə də çox məlumatlı deyillər. Və bu səbəbdən studiyamıza biz hüquqşünası dəvət etmişik. Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin dosenti, Dövlət Gömrük Komitəsi Akademiyasının müəllimi, Vəkillər Kollegiyasının üzvü, hüquq üzrə fəlsəfə doktoru Natiq Əsgərov qonağımızdır. Natiq müəllim, xoş gəlmisiniz. Səhəriniz xeyir olsun. Bu bizim sadaladığımız sizin statuslarınız arasında 30-40% idi. Hələ çox sizin əldə etdiyiniz digər uğurlar da var. Xoş gördük sizi. Efirimiz zamanı. Təşəkkür. Xoş gördük. Təqdim edə bilmədik. Necəsiz? Təşəkkür. Biz elə ilk olaraq o sualı vermək istəyirik ki, daşınmaz əmlakın icbari sığortası ümumiyyətlə nədir? Mən də öncə sizləri və izləyiciləri salamlayıram və çox aktual bir məsələni müzakirə çıxartmışsınız. Və sizin də qeyd etdiyiniz kimi bir çox yanlış fikirlər bugün insanlar arasında narahatlığa səbəb olub. Bu ildən əmlakın sığortası icbari olacaq və s. və s. Amma əslində baxsaz qanunvericilikdə bu 2011-ci ildən var. Aha. Yəni, bəli, 2011-dən. 2011-ci ildən daşınmaz əmlakın İcbari sığortası ilə bağlı qaydalar nəzərdə tutulan icbari sığortalar haqqında qanun var və bununla bağlı qaydalar da həmin dövrdə nəzərdə tutulmasına baxmayaraq bugünə qədər müəyyən səbəblərdən icra edilməyib və bunun mexanizmi bugün artıq işlənməyə başlayır və bu söhbətin də ortaya çıxmasına səbəb məhz 2019-cu ildə Nazirlər Kabinetinin tədbirlər planı, sığorta sektorunun inkişafı ilə bağlı tədbirlər planı ilə bağlı sərəncamı oldu ki, artıq bundan sonra bu məsələ gündəmə gəlməyə başladı, qabardıldı və təbii ki, bundan da sığorta şirkətləri istifadə etməyə başladı. Yəqin ki, çoxumuza bu bildiriş gəlib, hətta evlərə, mənzillərə bildirişlər paylanmağa başladı ki, cərimələr olunacaq. Yəni bu cərimə məsələsinə gəlində də o da eyni ilə inzibati xətalar məcəlləsində bu 2015-ci ildə nəzərdə tutulub. Aha. Amma bugünə qədər tətbiq edilməyib və bugün, bu ildən tətbiq edilməsinə nəzərdə tutulması da yeni bir məsələ deyil. Aha.
Ona görə bu məsələ ilə bağlı həm qanunvericiliyə diqqət yetirmək lazımdır. Yəni sizin də verdiyiniz suala uyğun olaraq daşınmaz əmlakın icbari sığortası nədir və bundan bağlı hesab edirəm ki, vətəndaşları maarifləndirmək lazımdır. Onları cərimə ilə qorxutmaq deyil. Yaxşı, əgər üzr istəyirəm, əgər cərimə təsdiqlənib artıq deyirsiniz ki, hansısa bir şeydə cərimə çoxdan var. Qanunvericilik eləməyənlər cərimə gözləyən axırıncı sualını belə diqqətli şəkildə soruşaq. Cərimə gözlənir yoxsa yox? Cərimənin gözlənməsi dediyim kimi bu qanunvericilikdə 2015-ci ildən var. Amma cərimə olunub olunmayacağı məsələsi bu belə deyək, dövlətin biraz humanizm prinsipindən irəli gələrək dövlət bu qaydaları tətbiq eləməkdən bir neçə ildir yayınır. Və bunun da müəyyən obyektiv və subyektiv səbəbləri var. O cümlədən məlumat bazasının inteqrasiya olunmaması. Məsələn, deyək ki, bu nəzarət mexanizmi yerli icra hakimiyyət orqanları həyata keçirilməlidir. Və bunlar həyata keçirərkən qapı-qapı düşüb şəhadətnamələrə baxmalıdırlar və bu da müəyyən qədər ayrı seçkiliyə, keyfi xarakterdə yaranacaq. Necə avtomobillərin sığortasından bağlı əvvəl şəhadətnamələr yoxlanırsa, indi heç ona ehtiyac yoxdur. Birbaşa olaraq artıq elektron sistemdə sığortalanmayıbsa, ümumi olaraq bəli, cərimə tətbiq olunur. Yəqin ki, bu da artıq belə deyək, inteqrasiya prosesinin başlanması, əmlak komitəsi tərəfindən məlumatların icbari sığorta bürosuna ötürüldükdən sonra tam şəkildə oturandan sonra yəqin ki, bu artıq məsələ qüvvəyə düşəcək. Bugünkü günə qədər vətəndaşlara müəyyən qədər kompromisa gedilib. Amma bu işin artıq daha da rəsmiyyətə qovuşması vətəndaşlarla birlikdə sizin kimi mütəxəssisə əl-ələ verib işləməlidir. Çünki bu vətəndaşların xeyrinə. Doğrudur. Bu sırf vətəndaşların əslində onların daha sığortalı həyat yaşamalarına gətirib çıxardır. Bu cərimə də məhz odur ki, əgər cərimə kim öz həyatını, öz ailəsini düşünmürsə, artıq ona elə cərimə mən düşünürəm ki, elə yenə də orada bir kompromis var. Çünki cərimə də bir o qədər də belə dəhşətli hər halda olmayacaq. Amma mənim bilirsiniz, mənə maraqlıdır. Sizin kimi az öncə vurguladığım kimi bu mütəxəssislərin sayəsində biz vətəndaşlarımızı maarifləndirməliyik. Bəli. Onlara bunun özəlliyi, zərurəti haqqında danışmalıyıq. Bəs vətəndaşlar hara müraciət etsinlər bu sığortanı əldə etmək üçün? Vətəndaşlar sığorta əldə edə bilmək üçün icbari sığorta bürosu bir hüquqi şəxslərin ittifaqıdır və icbari sığorta bürosuna qeydiyyatdan keçmiş sığorta şirkətləri var ki, onlara bu sığorta fəaliyyətini həyata keçirə bilməsi üçün lisenziya verilir və o lisenziyanı əldə etmiş istənilən icbari sığorta şirkətinə vətəndaş müraciət edib o sığortanı əldə edə bilər. Və bununla bağlı hər hansı bir məcburiyyət yoxdur ki, mütləq filan sığorta şirkətinə müraciət edilməlidir. İstənilən birinə müraciət edə bilər və burada vətəndaşın seçimi ilə yanaşı sığorta şirkətinin məcburiyyəti var ki, o sığorta müqaviləsini bağlamadan imtina edə bilməz. Təbii ki, istənilən vətəndaş müraciət etdisə vətəndaş, şirkət bəli, bu məcburi şəkildə müqavilə bağlanmalıdır. Belə deyək, bütün onsuz sığorta şərtləri qanunda nəzərdə tutulduğuna görə bütün sığorta şirkətləri eyni həcmdə belə deyək, təminat verir. Ödəniş sığorta haqqı eyni məbləğdə müəyyən edilir. Nələr daxildir bu sığorta şərtlərinə? Daşınmaz əmlakın icbari sığortasını icbari sığortalar haqqında qanunda əslində iki formada fərqləndirir. Bir daşınmaz əmlakın icbari sığortası, bir də daşınmaz əmlakın istismarı ilə bağlı olaraq mülki məsuliyyətin sığortası. Birincidə şəxsin özünə dəymiş zərər ödənir, digərində isə şəxsin başqasına, üçüncü bir şəxsə vurduğu zərərin ödənməsindən söhbət gedir. Daşınmaz əmlakın icbari sığortası, yəni şəxsin özünə dəymiş zərərin ödənməsindən bağlı qanunvericiliyi açıq göstərir, yəni bununla bağlı yanğın, su basma, ya ki, hər hansı bir mənzildən digər mənzilə su daşdığı zaman ona dəyən zərər, bugün kifayət qədər baş verir, deyək ki, yer sürüşmələri, zəlzələlər, təbii fəlakətlərlə bağlı olan hallarda və ya qısa qapanma nəticəsində baş verən yanğınlar. Bu kimi hallarda artıq bəli, icbari sığorta qarşılayır bunları və bunların məbləğləri müəyyən olunub qanunvericiliyi. Bax, elə özünüz bizi qabaqladınız. Bu məbləğlər hansı meyarlar əsasında ölçülür? Bu qanunvericilikdə iki formada müəyyən edilir. Bir yaşayış evləri və mənzillərlə bağlı göstərilib. Bakı şəhərində 25 min manatdır. Gəncə, Sumqayıt və Naxçıvan şəhərində
bu 20 manat, digər yaşayış yerlərində isə 15 min manat həcmində, yəni sığorta məbləği bu qədər məbləğdə müəyyən edilir. Və bunun qarşılığında vətəndaşın sığorta şirkətinə ödəməli olduğu məbləğ eyni ilə yenə Bakı şəhərində 50 manat, Gəncə, Sumqayıt, Naxçıvan şəhərində 40 manat, digər rayonlarda isə 30 manat məbləğində müəyyən edilir. Amma burada bir məsələ də diqqət çəkir. Burada azad olma məbləği deyilə bir anlayış var. Yəni, mənzilə, yaşayış evinə dəyən zərər müəyyən məbləği aşmadığı müddətcə şəxs o zərəri özü qarşılayacaq. Aha. Məsələn, bax, bunlar əvvəldən biz deməliyik. Bəli, bununla bağlı da Bakı şəhərində eyni qaydada yenə diferensiallıq gözlənilir. Bakı şəhərində bu 250 manat, Gəncə, Sumqayıt, Naxçıvanda 200 manat və digər rayonda 150 manat məbləğinə qədər dəymiş zərər vətəndaşın öz tərəfindən qarşılanır. Bundan artıq olarsa zərər, o zaman sığorta şirkətli bunları qarşılayır. Bəs sənədi olmayan mənzillərin aqibəti necə olacaq? Qanunvericiliyə bundan bağlı birbaşa olaraq göstərilən ondan ibarətdir ki, sadəcə, deyək ki, tikintisi başa çatmamış və ya öz başına tikili olan, sökülməsinə qərar verilmiş, qəzalı vəziyyətdə olan mənzillərlə bağlı birbaşa göstəriş var ki, bəli, bunlar sığorta obyekti ola bilməz. Sığorta bunları təmin etmir və onlar sığortalanmır. Amma çıxarışla bağlı birbaşa göstəriş yoxdur. Amma dolayısıyla göstərilə bilir ki, çıxarışı olmayan mənzillərdə alqı-satqı müqaviləsi əsasında və ya payların ayrılmasına dair müqavilə əsasında bəli, onlar da sığorta etdirilə bilər ki, bugünkü təcrübə də ondan ibarət. Çünki kifayət qədər bildiyimiz görə yeni tikililərdə insanlar yaşasa da onların çıxarışı yoxdur. Bəli, bundan bağlı cənab prezidentin göstərişi var ki, onların hamısının çıxarışı olsun. Təbii ki, o dövr keçənə qədər, onların hamısı çıxarışı olana qədər bunu ləngitmə nə dərəcədə doğru olar və onları sığortadan kənar saxlamaq doğru olmadığına görə bugün sığorta şirkətlərdə təcrübədə həmin müqavilə əsasında həmin mənzilləri sığortalayır. Ümumiyyətlə, sənədə olmayan mənzil sahibləri o sənədləri əldə etmək üçün hara müraciət etsin ki, sığortanı da əldə etmək üçün bundan bağlı qanunvericiliyi bəli, aydın, təşəkkür edirəm. Yəni bundan bağlı qanunvericiliyi açıq göstərişi var. Daşınmaz əmlakın reyestri xidməti haqqında qanun var. Bu qanunla bağlı vətəndaşların hansı sənədlərlə hara müraciət edilməsi göstərilir. Bununla bağlı əslində əmlak komitəsinə müraciət edilirdi. Cənab prezidentin 2019-cu oktyabr tarixli fərmanından sonra əmlak komitəsi yəni ləğv edilib İqtisadiyyat Nazirliyinin strukturuna daxil edildi və bundan sonra yəqin ki, artıq o qurumun tərkibində müvafiq ərazi idarələrinə müraciət etməklə çıxarış əldə edə bilərlər. Bununla yanaşı eləcə də dövlət başçısının fərmanı ilə asan xidmət mərkəzlərinə də bu səlahiyyət verilib və eyni ilə asan xidmət mərkəzlərinə müraciət etməklə də çıxarış və ya texniki pasportu əldə etmək mümkündür. Əla, biz inanırıq ki, siz və bütün tamaşaçıların suallarını cavablandırdınız və bu mövzu ilə bağlı ağalların hansı bir sual qalmadı. Hamısından cavab çatdıq. Çox sağ olun, təşəkkür edirik. Qonağımız olduğunuza görə. Bugünkü efirimizin qonağı hüquq və sığorta sahəsinin bilicisi Natiq müəllim idi. Hansı ki, bir çox statuslara sahibdir. Natiq müəllim, sizə təşəkkürümüzü bildiririk. Biz icazənizlə mərkəzə yaxınlaşaq. Siz isə... Bəli, bizim günün sualımız var idi. O sualın qalibini daha doğrusu elan etməliyik və sualımızın əlbəttə ki, cavabını da elan etməliyik ki, tamaşaçılarımız bu haqda daha yaxşı bilsinlər. Bəli. Buyur Kamran, söz səndədir. Bizim Instagram sualımıza belə bir biz yarışma elan etdik və bizim redaktorlar, sosial media üzrə mütəxəssislər bizə bu xəbəri desinlər. Çünki biz çalışırıq ki, hər efirimizdə elə sual təqdim edək ki, hər birimiz mariflənək. Sualımız buydu. Moskvada qastrolda olan Xan Şuşinskidən konferansiya, yəni aparıcı nəyi ifa edəcəyini soruşur və cavabını eşitdikdən sonra onu çıxış edəcək ifaçıların siyahısından çıxardır. Sizcə, Xan Şuşinski aparıcıya nə cavab vermişdi ki, aparıcı onu siyahıdan çıxartmışdı? Cavab Zabuluydu. Aparıcı yanlış anlayır, Zabulu Zabıl deyə başa düşür, yəni rus dilindən unutdum kimi anlayır və düşünür ki, indi sənətkar unudub nə ifa edəcəyini, ona əziyyət verməyək, amma tam əksi olur. Axırda bu
məsələyə aydınlıq gətirilir ki, zabıl o zabıl deyil, bu zabuldur. Bəli, və birinci dəfədir ki, verdiyimiz suallardan yalnız bir nəfər düzgün cavabı tapıb, çünki adətən cavabları çox tapmış olurlar. Ayten xanım adlı istifadəçi. Bəli, düzgün cavabı tapıb və yaxın biz artıq o ətraflı şəkildə qeyd etdiyimiz kimi Instagram səhifəmizə görəcəklər onun seçilmə prosesi və adı, hətta özü haqqında da yəni girib orada baxa bilər ki, qalib kimdir. Biz onu qalib elan edirik, Ayten xanım adlı izləyicini gəlib yaxınlaşıb hədiyəsi ATV kanalından götürə bilər. Vaxtımızı yubatmadan keçirik. Sol tərəfə bugün ATV Səhər öz özəl gününü qeyd edir və bizim dostlarımız operativ şəkildə bu tortu bizə təqdim etdilər. Ona görə təşəkkürümüzü bildiririk onlara. Biz də istədik ki, efir vasitəsilə sizlərlə birlikdə tortumuzu söyləyək. Əziz tamaşaçılar, tort kəsmədən öncə qəlbimizdə bir arzu tutmalıyıq. Sizin milyonlarca arzunuzu biz hal-hazırda qəbul etmiş oluruq. Özümüz isə ürəyimizdə nə arzu var? Mən şəxsən arzu edirəm ki, ATV Səhər hər zaman bax elə bu templə davam etsin, məhz bu ahənglə davam etsək, biz hər zaman ən yaxşılardan olacaq. Bəli, mənim də arzum odur ki, daha da o yaşımızın önünə, yanına daha rəqəmlər artırılsın və daha necə yaşlarımızı, 20 yaşımızı, 40 yaşımızı qeyd eləyək deyirəm. Ola bilsin ki, aparıcılar hələ də biz olmayaq, çünki o yaşlarda. Amma istənilən halda ATV Səhər daim öz qeyri-adili ilə, bol məlumatları ilə davam eləsin. Sağ ol, aşaqlamaşaqçılarla biz isə bu şamı üfürək. Hələlik. Sağ olun, salamat qalın. Yeni gündə görüşmək ümidi ilə.